Nurlan Bey'le Yani. bu kaydanı bir sözle zahmet olmasa bir de deyin. Üç rəqəmli ədəddə özündən tərsin çıxanda ortadakı rəqəm 9 alınır. Hı-hı. Kənardaşların cəmi 9 edir. Yəni belə bir misal yaza bilərsin. Bu belə. Yəni baxın bu şəkildə verilə bilər misal bizə. ABC tutulsun CBA NKR-i soruşur. K deməli 9'dur avtomatik. Heç hesablamağa, yerinə rəqəm qoymağa ehtiyac yoxdur bu misalda. Keçək baxaq elə birincindən. Bir-bir misallarla baxa-baxa gedək. Qaydalar çıxdıqca qarşımıza izah eləyəcəm. Baxın. Birinci misalda. KLM-i 3K'ya vurub, at-bat vurmanın qaydası mən fikirləşirəm ki, hamının yadındadır. K'nı KLM-ə vurub burada alıb, 3-ü KLM-ə vurub burada alıb. Bu da üstə gəldi. Deyir ki, opsi cavab nə alınır? Baxın, bunun iki qaydası var. Birinci odur ki, 3-ü nəyə vuranda axırı birlə qutarar. 7-yə. Vəfasızca el neçə olacaq? 147-dir. Müəllim, 741-i 3-ə bölərik də, düzdür. Onu deyəcəm, bəli, ikinci qayda sordur. Vəfa, səs gəlir sizə. Gəlir. Sizə el neçə olacaq? Dörd olacaq. Olacaq. Baxın, diqqətlə qulaq alsın dərsə. 3-7-yə vurur. 21. 1 yazır 2 yadda. 3-ü el neçədir ki? Elə vurur. 2 də yadda 4 eləyir. 3-ü nəyə vuranda 2 ilə qutarır, 2 də yadda 4 eləyər. 4-ə vuranda. 4-ə vuranda 12. K-da 2. Mən xahiş edirəm. Dərs onlayndır deyə dərsə diqqətsizlik eləməyin. Sizə özünüzə ziyandır. Yəni, 3-ü elə bir böyük çətin bir sual deyil bu. 3-ü 4-ə vuranda 12 eləyər. 2 deyətdə 4 deyirlər. El deməli 4-dür. Yəni bunu fikirləşib qalan adam gəb imtihanda nə yazacaq? Bəs yaxşı. 3-ü nəyə vuranda axı 4-dən 2 ilə qutarar. Bunu bir dəqiqə fikirləşirsinizsə siz əməlli bir problem yaşayırsınız. Ya diqqətsizsiniz ya da ki məncə diqqətsizliyin əlaməti olur. Biz toparlanıb fikrinizi bura verənə qədər proses gedir. 3-ü də 2-yə vuranda K deməli 2 olmalıdır. 2. 2-yə vuranda 6, 6, 1 də yadda 7. Deməli bu 247 imiş. Və yaxud ikinci bir qaydası. K eləmi 3-ə vurub 741 almayıb. Deməli mən 741-i 3-ə bölsəm belə K eləm alaram da. Məsəl üçün də 2x bərabərdir 8-də. 8-i 2-yə bölüb x almıram. Bu da eyni qayda ki. 741-i 3-ə bölüb K eləmə alarım. Kamran aydındır. Aynen. Ama o 3K'da K'ni biz götürməliyik. Boş 3-ü götürürük. Necə? 3K'ya vur baxay. Harada K'ya vur? K'ya 3K'ya vur. Necə? Tam başa düşmədim sənə. K eləmi 3K'ya vurmuyor. Bəli. Hə, kanon da 1 götürür. Nə götürür? K'ya baxış götürür. Bax, kamera. 736 vurulsun 23. Sən 736'ın birbaşa 23'ə vurursan, kalkulatordan istifadə eləmirsən ya burada. Kalkulatorla vuranda birbaşa 23'ə vurursan. Alt-balt vuranda 3'ü vurursan 6'ya edir 18. K elə bil 3'dür. K'nın yerinə deyək 3'dür. Hə, elə 3'dür. 3 dəfə 6, 18. 8 yazıram 1 yadda.
3 dəfə 9, 1 dəfə 10, 0 yazıram, 1 yadda. 3 dəfə 7, 21, 1 dəfə 22. 2 dəfə 3. 3'ün yerine de burada 2. 2 dəfə 3, 2 dəfə 6. 12, 2 yazıram, 1 yadda. 2 dəfə 3, 6, 1 dəfə 7. 2 dəfə 7, 14. Və 600 toplayıram. 8, 2, 6, 6, 1. Başa düşdü. Bəli. Yəni burada K'nı vurub, KLM burada yazıb, bunun şifreli verib. Heç nə verməyib burada. Amma 3-ü KLM vuranda 741 verib deyə biz nəsə buradan ipucu əldə edib qiymətlərimizi bu yerinə qoyub tapa bilirik. 2 olacaq. Vurub tapacaq. C bəndə edir. Bəli. Bəli. Baxın, üçüncü misala. Burada toplamadır. Vəfasizcə necə olacaq bu? Məlim, mən Fidan xanım edir, siz işləyəm. Necə? Mən... Mən tatmadım. Vəfasız başa düşmürsünüz bunları. Başa düşmədim. Yetərsən, ümumiyyətlə qulaq asırsınız, başa düşmürsünüz. Yoxsa yan işiniz var? Yox, baxıram. Başa düşmürsünüz. Yox, başa düşmürsünüz, sual verin də. Adi riyaziyyatdır bu. Orta məktəbin elə bir riyaziyyatı sadəcə şifrəli verin. A 5'dir. Baxın. Toplamadır. Toplamadırsa bu S'nin üstüne A gələndə bir eləyə bilməz. Niyə görə bir eləyə bilməz? Çünki bu S'yə 0 desək məsəl üçün 0 bir yazılışı yoxdur. Və yaxud A'ya 0 desək heç bir rəqəmin əvvəlində məsələn 0 36 belə yazmır da heç kim. 36 yazır birbaşa. Belə yazılış yoxdur. Ona görə nə A nə S sıfır ola bilməz. Deməli, bunların cəmi 11-dir ki, S-nin üstə A gələndə deməli 11 eləyib ki, bir yazıb, bir yadda saxlayıb. 7 üstə 4 gəlir. İndi 4-dür mü, yoxsa 5-dür mü? Baxın, A olduğu kimi düşüb aşağı və 5-dir. A-nın altı boşdur da, düzdür. Və 5 kimi düşüb aşağı. Deməli, A ya 4-dür, 5 kimi düşüb aşağı. Ya da bir yadda olur. Bəli, ya da ki, toplayıb bir yaddadır, ya 5-dir olduğu kimi düşüb aşağı. Ya da toplayıb bir yadda saxlayıb, 4 yazıb bir yadda 5 kimi düşüb aşağı. 4 deyim, amin. Bəli, 4 olacaq. Çünki B-nin üstünə S gələndə 0 yazıbsa altına. 10 eləyəcək. B-nin üstünə S gələndə 0 yazıbsa altına. Deməli, bu 10 eləyib ki, 0 yazıb bir yadda. A da 4-dür, 1 də yadda 5. Əgər A 4-dürsə, S 7 olacaq. S 7-dürsə, B neçədir, Vəfa? 2. Bəli, 2. 2-dir. Çünki 1 də yadda var orada. Həcəxan, başa düşürsünüz? Bəli, durulam, mən bu hissələrini bilirəm. Tamam, əla. Nurlan müəllim. Bəli. Çox üzr istəyirəm. Bəlkə yazmağa icazə verəsiniz dərsi. O, mən necə eləyim? Mən burada rekord düyməsini basıram. Yazır ki, Zoom-u paylaşan icazə verməlidir. Ona haradan icazə verməliyəm mən? Çox tədqiqə layiq olar, deyə müəllim, əgər elə olsaydı. Bəlkə bir dənə də yoxla, görə share sound var burada, gör. Onu vurdum. Yox, yazmır. Mən də özüm rekordu vurmuşam, yazır. Amma bilmirəm ki, mən bu sonda sizə göndərə biləcəm ya yox. Yox, əlbəttə, göndərə bilməzsin, məlum, onun o boyda həcmi olacaq, o gəlməyəcək.
Mən də əlbəttə dəfə maraqlanıram. Görün bu mən icazəni necə verməliyəm? Mən əslində heç vaxt işlətməmişəm onları deyə. Bilmirəm. Deməli, növbətinə baxaq. Burada sual, harada sual qalsa saxlayın soruşun. Deməli, dördüncü testə baxaq. Baxın. Yenə də deyirəm, hər bir misalda bir başlamaq üçün bir ipucu deyim, bir istiqamət mi deyim olmalıdır. Bütün testlərdə bu var. Burada da necə başlayır? Seniz, bu 1072 var burada. 2'nin altı boşdur. Yəni 2 olduğu kimi düşür aşağı. Bura 2'dir. 7'nin üstə S gələndə 5 eləyibsə, S deməli burada 8 imiş da. 7'nin üstə 8 gələr, 15 eləyib, 5 yazıb 1 yadda. Əgər S 8 isə, D'nı 8'ə vuranda 2 ilə bitib. Deməli, D ya 9 ya 4'dür. Çünki ancaq 9'u 8'ə vuranda 2 ilə qutarır və yaxud 4'ü 8'ə vuranda 2 ilə qutarır. Bu belə. Mən yoxlayıram 4'ü. Birinci 4'dən başlayıram. 4 dəfə 8, 32, 3 yadda. Və buradan da görürəm ki, K'nı ABS-yə vurub, elə ABS eləyibsə, deməli K1'dir. Başa düşürsünüzsə, davam eləyək. Deməli, K1 olduğuna görə, məsələn, 4'ü 8'ə vurmuşam, 32, 3 yaddadır da. Fikirləşirəm, B1 olsa 4 dəfə 1, 4, 3 dəfə 7. K1 isə B'yə 1 deyə bilmərəm. B'yə 6 deyə bilərəm. 4 dəfə 6, 24, 3 dəfə 27, 2 yadda. A da 2 olsa, 4 dəfə 2, 8, 2 dəfə 10. Bizdən də ABS-ni soruşurdu onsuzca. A tapdıq 2, B'ni tapdıq 6, C'ni tapdıq 8, cavab 16. Leyla, başa düşürsünüz. Mən başa düşürüm. Tamam. Mehriban, başa düşürsən? Bəli, müəllim. Mən bunlara başa düşürəm, müəllim. Yazmışam ya. Mən isə əksinə, müəllim, biraz çətinlik çəkirəm burada. Başa düşürəm sən. Başa düşürəm, amma o qədər də asanı yox. Sənin riyaziyyatındadır problem yəni. Burada məncə. Baxın. Yazın 5-ci misalı. Özünüz həll eləyin 5-i. Müəllim, məndə testlər yoxdur. Yəni 169-a qədər atmışsınız. Hə, səndə belədir də testlər, kitab yoxdur səndə. Tamam, gözlə. Bir dəqiqə mən sənə göndərirəm. Nurlan müəllim, siz bizə axırıncı dərslərdə məsələlər göndərirdiniz. Həmin məsələlər kainat testindədir, yoxsa? Fərqli-fərqli testlərdən göndərirdim əslində. Yox, bu dəfə də məsələlərə az vaxt verirdik, yoxsa verirsiniz, yoxsa? Yox, məsələlər rahat keçəcəyik bu dəfə, inşallah vaxtımız var. Bu sizin keçən dəfəki imtahanını bildiyiniz Qaçaqovla çatdırdıq da, o vaxt az idi. Mən bunlardan çox istəyirəm, biraz bu dəfə məsələlərə üstünlük vereyim. Bir də kainata. Yəni, bunlardan sizin kainatın testlərindən suallar göndərəcəm, oradan da eləyərsiniz. Mən elədim, mən.
Bir dakika bunu. Kamera eləyə bilmədiniz. Yarıya kimi yazmışam mən. Mehriban, deyirsən başa düşürsən, elə də bunu. Görə necə eləyəsən. Deməli, ikini olduğu kimi salırıq aşağı 60. Yox, bir dəqiqə. Müəllim, mən bir sual verim. Deməli, M1-dir, düz tapmışam onu. Dərsi davam edeyim. N yoxsa M? M. Mahir. M6'dır. M 1 de olabilir, 6 da olabilir. Aha, tamam. Sonunda düz gelirim. Mən 6 tapmışam. Çünkü 2'ni 6'ya vuruq 12. 2 yazıram, 1 yadda. Yaxşı. 54. 54 tapıram. 2 dəfə 4'ün 8, 1 də yadda 9. Bəs 9 olduğunu hardan bildin? Sən yazmışsan, kitabın üstündən oxuyursansan. Niye bildim? Belə, yəni, 9'un üstüne 2 gələndə 1 eləməlidir aşağıda. Aha, yazılı bu ara meyli bu. Bəli. Azadan məlim bu çıxamcın. Aha. Həm də məlim bayaq dediniz axı birinci misalda həll eləyəndə ki, üç rəqəmləri vuranda ortada 9 olur. Yox. Burada deyil 890. Bunlara aid elə söz deməmişəm. O çıxmaya aiddir. O çıxmada aiddir. Elə burada da ortada 9'dur da. Yox, burada tapırıq. 5-ci misala baxırıq da. Bax, düzdür mü? Düz baxırıq da hamımız. Bəli. Yox, orta 9, Xəcə xan. Biz dedik ki, onun qayda kimi yazdırdıq ki, üç rəqəmli ədəddə, üç rəqəmli ədəddə özündən tərsin çıxanda orta 9 alınır, kənarların cəmi 9 edir. Baxın bu ikinci misal kimi. Yəni siz fikirləşməyin, bu kitab təkrardır deyə siz bunlarla bilirsiniz, rahat şəkildə eləyə bilərsiniz bunları. Mən görürəm ki, eləyə bilmirsiniz. Amma burada da elə mən rəqəm qoymaqla aldım. Baxın, baxın. Bu 2 olduğu kimi düşüb aşağı. Düzdür mü? 2 olduğu kimi düşüb aşağı. Deməli, bura 2-dir. Nəyin üstə 2 gələndə axırı 1 ilə qutarır? Ancaq və ancaq 9-un. 9-un, bəli. Bu oldu 9. Deməli, burada nə olmalıdır ki? 1 də ya 9-un 2, 11, 1 ya da. Burada da 6 olmalıdır ki, 6-un 2, 8, 1 də ya da 9 eləsin. Düzdür mü? İndi M'a 6 desəm 2 dəfə 6, 12, 1 yadda. Buna 4 desəm 2 dəfə 4, 8, 1 yadda 9, 2 dəfə də 3, 6. Kaləm oldu 6. 346. N isə 7 dəfə olar da, yəqin endə 7 olar. 7 dəfə 6, 42, 4 yadda. 7 dəfə 4, 28, 4 yadda. 32, 3 yadda. 7 dəfə 3, 21, 3 yadda 24. Endə 7. 3-ün 4-ün cəmi soruşur bizdən. Xəcə xan, başa düşdünüz? Bəli, mən bunu bilirdim. Siz bilirsiniz, amma yanlış istiqamətliydiniz. Vəfa, başa düşürsünüz? Başa düşürüm mən. Baxaq 6-cı testdə. Deməli, sizə 3 dənə şərt verib. Birinci, yəni belə bir şey deyim ki,
Bir dənə hərf verirsə, bir rəqəmlidir deməli. İki dənə hərf verirsə, iki rəqəmlidir. Üç dənə hərf verirsə, üç rəqəmlidir. Bu KL üstə gəl emeğini soruşur da, səhv eləmirəmsə belədir. Bəli. Deməli, biz K'nın yerine 5 qoya bilmərik. Niyə görə 5-ünsə 5 10 eləyir, amma bu bir rəqəmlidir. 5 və 5-dən artıq qiymətlər qoya bilmərik K'nın yerinə. Başa düşdünüz bu hissəsin? Bəli. Deməli 1, 2, 3, 4 qoya bilərəm. 1 qoysam, başlayıram yoxlamağa 1. 1-ün üstə 1, əslində qısa yolu yoxlamağı, yəni fikirləşir ki, 1 onsuz ödəməz. Çünki 1-ün üstə 1 gəlində 2, 2-ni 1-ə vuranda 1 rəqəmli eləyir, 2 rəqəmli eləmir. Emin 2 rəqəmlidir. 2 qoysam, 2-ün üstə 2, 4, 4-ü 2-ə vuranda 8 yenə 1 rəqəmli eləyir, 2 rəqəmli eləmir. 3 qoysaq, bax 3 qoysaq, 3-ün üstə 3, 6. 6-ını 3-ə vuranda 18. L 6'dır, L 8. 6'ını 8'e böləndə 3 ala bilərəm mən? Yox. Deməli, üst ödəmir. Deməli, burada ödəyəcək 4. 4'ün üstünə 4, 8. 7'lərin dəyişiyi yazdım. K 4'dür. L 8'i. 4 dəfə 8, 32. L 8'dir. N'də 2'dir. 8'i 2'ye bölünür, 4 düşür. Bu şərt ödədi hamısında. KL deməli oldu. K 4'dür, L 8'i. KL oldu 48. MN'də 32. 48'in üstünü 32 eləyəcək 80. Başa düşdünüz. Bəli. Mən bir-bir soruşmuram da. Sualınız olanda saxlayın, soruşun. Sonra 7-ci misala baxın. Çox sadədir ki bu. Demə onda. Bucə başa düşdünsə demə, yaxşı. Birinci rəqəmi vursun. Necə Xəcə xanım? 147-dən 3-ə vursaq elə MMD-ni tapırıq da. Hala, düzdür. 441. Bəli. Vəfa başa düşdünüz. Bəli. Mənim niyə görə 147-ni birbaşa 3-ə vurduq? Bax, Eşad, bat-bat vurmanın qaydasıdır. K'nı 147-yə vurub bunu alır. D'nı 147-yə vurub bunu alır. 3-ü 147-yə vurub bunu alır. Aha. Tamam. Yani bu riyazi qaydadır. Bunu deyə bilməyəcəm, niyə görə elə eləyiblər. Səkizinci dərsdə baxaq. Bizə maksimum K vur, L vur, M-i soruşur. O halda maksimum, minimum soruşur ki bizdən. Allah'ın həllini ödəyən. Necə? Yox, deyim. O halda bizdən maksimum və yaxud minimum soruşur ki, misalın həllini ödəyən başqa rəqəmlər var ki, deməli, bizdən maksimumun və yaxud minimumun soruşur bunların. Yəni, ən böyüyün və yaxud ən kiçiyini soruşur. Deməli, K-nüs L gələndə M eləyibsə, bunlar üçü də bir rəqəmlidir. 5, 4, 9. Düz deyirsən, tamam. Üçü də bir rəqəmlidir. M ən böyük 9 ola bilər burada. M-ə 9 deyirəmsə, K-la L 8 və 1 ola bilər. 7 ilə 2 ola bilər. 6 ilə 3 ola bilər və 5 ilə 4 ola bilər. Düzdür, cəmi 9 eləyən bunlardır da.
Bunların içinde hasilinin en büyüğü, bakın 8'i 1'e vurup, 1'e vuran da edir 8, KL'i deyirəm. Biri var, 8'i vuram 9'a. Maksimum soruşuraq, en büyük soru tapmalıyam. 7'ini 2'ye vuran da 14 edir. Biri var, 14'ü vuram 9'a. 6'ını 3'e vuran da 18 edir. Biri var, 18'i vuram. 5'i 4'e vuran da 20 edir. Biri de var, 20'ni vuram. Təbii ki, 20 vur 9 en büyük eləyəcək. Bu da eləyəcək 180. Düşdün? Bu başa düşləndi. Başa düşdün? Bəli. Bəli. Leyla başa düşdünüz? Bəli, mənim başa düşdüm. Vəfa, siz başa düşdünüz? Bəli, mənim başa düşdüm. Mən də deyəcəm. Tamam. Yəni siz də bayaqlar deyirəm başa düşdünüz. Mən də düşdüm, amma qulaq asıram. Baxın 10-cu testdə. 10-cu testi özünüz necə eləyərsiniz? Bir cəhd eləyin. Toplamadır, sadə toplamadır. Mehriban necə eləyərsən? Yadındadır bu. Bir rəqəmi qoyarıq. Onda yazılı deməlim. Pozsam bu gün. Demə onda, demə yaxşı. Yerinə rəqəm qoyacaq təbii ki. Amma necə qoyacaq? Amma siz başqa üsul demişdiniz. İki üsul var aslında. Necə? Bunu iki hissəyə bölsək. A, iki dənə A, iki dənə B-dir. Burada da iki dənə A, iki dənə B-dir. Düzdür. 2B, 2A'nın cəmi axırı 4 ilə qutarıb. Bu 14 da ola bilər, 24 da ola bilər, 34 da ola bilər. Burada da 2A, 2B'nin cəmi eləyib 34, 3 də yadda 37 eləyib da burada deməli. Cəmi 34 eləyirsə, bunu belə yaza bilərəm. 2A, üstə gəl 2B, bərabərdir 34. 2-ni mötərizə xaricdən çıxarsam, A üstə gəldiyə bərabər 34-ü 2-yə böləndə 17. Və yaxud, cəmi 34 eləyən ancaq və ancaq 9, 8-dir. 9-un 8 eləyəcə 17. Məlim, mən başa düşmədim bu. Niyə 2 A üstə gəl ki, B kimi yazdınız? Niyə elə? Baxın. İzahım bəli, mən də istəyirəm bir də. Bu, ortadan bunu təkcə onluq hissəyə bölsək. Bu 34 elədiyim bir. Bu 34 eləyib ki, 4 yazıb 3 yadı da. Bu da 34 eləyib, 3 də yadı 37 yazıb da. Düzdür mü? Bəli. 34 eləyən nədir? A üstə gəl A. Üstə gəl B, üstə gəl B. Düzdür. Ha, ya onluq hissəsini yazırsınız, ya təkli hissəsini. Ha, bəli, yoxdur da. Bu tərəfə, onsuz da hər iki tərəfdə A, B, B-dir. A-nın üstə A gələndə eləyir 2A. Üstə gəl B-nin üstə B gələndə eləyir 2B. Bərabərdir 34. İkini çıxarsam mötərizə xaricinə. Alıram A üstə gəl B bərabərdir 34. A üstə gəl B-nin özü bərabərdir 34-ü 2-yə böləndə 17. Bizdən elə bunu soruşurdu. Amir, başa düşdüm. Bəli, müəllim, aydındır. Leyla, başa düşdüm. Nurla, mən bir də siz bizə başqa üsulla da izah eləmişdiniz. Başqa ikinci üsulu ancaq budur ki, bunun yox. Bir üsulu budur. İkinci üsulu budur ki, bunun. Deməli, bircə dəqiqə. 10A üstə gəl B. Yox, yox, bu misal deyil. Bunda ona ehtiyac yox. Baxın.
İkinci soru budur ki, cəmi 34 eləyib də bunların. Ancaq bunlar 9, 9, 8, 8 ola bilər. Ancaq 9, 8, 15. Başa düşülür. On birinci misala baxın. Vəfa xanım, 11-ci misalda M neçə olar? 1 müəllim. Baxın, 7-ni nəyəsə vurub, vurduğu rəqəmlə qutarıb. 5 olar. 5 olar. 7 dəfə 5-in 35. Bəli, 5 olar. M 5 olar. 7-ni 5-ə vuranda Elşad bəy 7 5 35 eləyir. 5 yadı 3 yadda. Vəfa başlamışıqsa davam eləyək. El neçə olar? 6. Bəli. Vəfa xan bildiniz niyə görə 6 olar? 19. Çünki 7-ni 6-ya vuranda 42 eləyir. 3 dəyərdə 45 eləməlidir bu. Axırı 5 eləməlidir. Ha? Bəli. Axırı 5 eləməlidir. Olduğunu görə. Bəli. K da deməli 1-dir ki, 5 yazıb 4 yazıb axı. K da 1-dir ki, 7 dəyə 1, 7, 4 dəyərdə 11. Eldə 6 olacaq. Səhv ailəmi soruşurdu bizdən. Başa düşdü.